Salam, hər vaxtınız xeyir olsun. Gündəm Qarabağ verilişi efirdədir və siz CBC FM-i dinləyirsiniz. Bizi həmçinin izləmək mümkündür. Bunun üçün CBC FM Azərbaycan YouTube və ya Facebook səhifələrinə abunə olmağınız kifayətdir. Bizimlə telefon bağlantısında siyasi şərhçi Mübariz Göyüşlü var. Salam, Mübariz müəllim. Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Mübariz müəllim, Ərdoğan ötən gün açıqlama verdi, axşam saatlarında çıxıb bu açıqlama ki, Bakı ilə İrəvan arasında sülh sazişi ən qısa zamanda imzalanmalıdır. Bu nə dərəcədə realdır? Düzdür, sərhəddə dirəklər artıq var, hər dəfə xəbərlər çıxır ki, artdıqca artır bu dirəklər, bu da bir uğurdur. Delimitasiya prosesində 4 kəndin məsələsi həll olunur. Bu da bir uğurdur. Amma sülh sazişinə biz nə dərəcədə yaxınıq? Təşəkkür edirəm, bir daha salamlayıram. Hesab edirəm ki, biz sülh sazişinə yaxınıq. Biz deyək ki, mən daha çox Azərbaycanı nəzərdə tuturam. Biz Azərbaycan olaraq bu sülh sazişinə hətta deyək ki, 2020-ci ilin noyabrın 10-undan hazırıq. Hazırıq ki, qarşı tərəfə qalib olmağımıza baxmayaraq əlimizi uzatmışdıq, təkliflərimizi vermişdik, beynəlxalq hüquq çərçivəsində olan şərtlərimizi irəli sürmüşdük. Hazır olmayan onlar idi ki, müharibənin başlamasından 4 ilə yaxın artıq müddət keçəcək ki, bir neçə aydan sonra hələ də biz onların tərəddüdlərini, hələ də biz onların bəhanələrini və pozuculuq fəaliyyətlərini görürük. Biz keçən ildə sülhə çox yaxın idik, bir dəfə Ermənistanda yaxın görünürdü, təəssüf ki, yalnız görünürdü və sonraki proseslər hamımızın gözünün qarşısında oldu. Dəfələrlə xəbərdarlıq etməyimizə baxmayaraq, separatizmi ləğv etmədilər və biz məcbur olduq hərəkətə keçək. Hətta ondan sonra da yenə əlimizi uzatdıq onlara və bugünə qədər də hələ görürsünüz ki, sülh sazişini imzalamaq. Qarşı tərəfin pozuculuq fəaliyyətinə görə. İndi artıq elə bir situasiya yaranıb ki, Azərbaycan və Ermənistan kimlərinsə təşəbbüsü olmadan, vasitəsi olmadan danışıqlar apara bilirlər, razılıq əldə edə bilirlər. 4 kəndin azad olunması da buna nümunədir. Bundan əvvəl COP29-la bağlı məsələdə də anlaşmaların olması buna nümunədir. Və əgər Ermənistan erməni cəmiyyəti özündə güc tapa bilərsə, Paşinyan kənardan verilən planlara mı, pozuculuq fəaliyyətlərinə uymazsa, biz COP29-a qədər, Bakıda, Azərbaycanda keçiriləcək COP29 möhtəşəm tədbirlər qədər sülh sazişinin ya özünü, ya hansısa çərçivə sənədlərini razılaşdıra bilərik. Ermənistan tərəfi Qazaxıstanda keçiriləcək görüşə iştirakə razılıq verməklə, yəni bilirik ki, Qazaxıstan platforması vasitəsilik deyil, təşəbbüskarlıq deyil, sadəcə görüş üçün yəni bir meydandır. Ermənistan tərəfi bu məsələyə nisbət yanaşmaqla, burada iştirakə da nisbət yanaşmaqla, düşünürəm ki, sülh sazişinə doğru gedən addımları prosesləri sürətləndirməyi nəzərdə tutur. Və bildiyim qədərlə burada Ermənistan Xarici İşlər Nazirliyi ilə yanaşı vizi spikerdə iştirak etməyə hazırlaşır. Bu Ermənistan tərəfinin bu məsələlərə ciddi yanaşdığının göstəricisidir. Bu mənada Türkiyə prezidentinə təşəkkür edirik. Türkiyə tərəfinin şəxsən prezident cənab Recep Tayyip Erdoğanın bu proseslərdə rolu müstəsnadır və istər torpaqlarımız işğal olarkən, istər torpaqlarımızı işğaldan azad etmək üçün 2-ci Qarabağ müharibəsində müharibəsi zamanı və ondan sonraki prosesdə biz hər zaman Türkiyənin inanılmaz və müstəsna dəstəyini görmüşük. Və eyni zamanda təbii ki, Türk dövlətlərinin, amma Türkiyənin rolu xüsusi qeyd olunmalıdır. Burada Erdoğanın da rolu müstəsnadır. Və müharibədən sonra da Türkiyə Azərbaycanı yalnız buraxmadı, hər zaman öz dəstəyini göstərdi. Çünki müharibədən sonra Fransa kimi bəzi bir sıra destruktiv qərb dövlətləri xüsusən təzyiqlər gerçəkləşdirdilər, addımlar atdılar Azərbaycana qarşı və hər zaman biz
Türkiyəni burada gördük. İndi bir sülh sazişi prosesi, sərhədlərin delimitasiya demarkasiyası prosesi kimi önəmli məsələlər aparılır, işlər aparılır. Türkiyə bu məsələdə də Azərbaycana dəstək verir və sülh sazişi ilə bağlı Türkiyənin indiki situasiyada da belə bir bəyanat verməsi də düşünürəm ki, prosesi sürətləndirə biləcək, prosesə xüsusi yön verə biləcək, prosesin müsbət məzraya doğru getməsində və müsbət yekunlaşmasında mühüm əhəmiyyətə malik ola biləcək bir məsələdir. Türkiyənin siyasi, iqtisadi, diplomatik, təbliğati, hərbi dəstəyi bizim üçün əvəz edilməzdir və sizin bu imkanları da istifadə edib Türk xalqına, onun liderinə təşəkkürümü bildirirəm. Bəli, bu çox məqamında yerində deyilmiş bir cümlə idi Ərdoğanın fikirləri təbii ki. Və biz sizə maraqlıdır. Ermənistan və Azərbaycan arasında ola bilərmi ki, hansısa bir məsələlər həll olunmalıdır ki, daha sonra sülh əldə olunsun? Yoxsa sülh müqaviləsi özündə bütün problemlərin həllini ehtiva eləyə bilər? Yəni, elə bir müqavilə ola bilər ki, bütün sual doğuran məqamlar orada artıq həllini tapa bilər. Yoxsa əvvəlcə sualları həll eləməliyik, problemləri həll eləyib, sonra sülh imzalamalıyıq? Bilirsiniz, bu artıq prosesdən asılı olacaq, qarşı tərəfin iradəsindən asılı olacaq, qarşı tərəfin bu məsələləri nə dərəcədə bu məsələlərdə səmimi olmasından asılı olacaq. Bizim üçün bizim iradəmiz var, ortadadır, biz qətiyyəti qərarlayıb, deyirik, dediyimizi də eləyirik. Əgər Ermənistan onun baş naziri xarici və daxili təzyiqlərə duruş gətirə bilərsə, biz bütün prinsipal məsələlər sülh sazişində əks etdirə bilərik də. Və yaxud da ki, ümumi məqamlar düşünürəm ki, qeyd oluna bilər. Daha sonra digər mübahisəli məsələləri yenə də öz aramızda razılaşdıra bilərik. Mən təşəkkür edirəm. Ermənistanın son olaraq qeyd edeyim. Ermənistanın bu məsələlər gerçəkləşdirməsində müəyyən kiçik problemlər də var, kiçik demək, daha doğrusu, önəmli problemlər də var. Məsələn, konstitusiyasında ərazi iddiaları irəli sürməsi filan və s. ki, məsələlər dəyişdirməlidir. Və s. bu kimi məsələlər var. Onları da həll edərsə, düşünürəm ki, biz sülh sazişinə bağlı məsələlər sürətlə yoluna qoya bilərik. Çox sağ olun, Mübariz müəllim, bizə vaxt ayırdığınız üçün. Xoş olun, uğur olsun. Siyasi şərhçi Mübariz Göyüşlü idi bizim telefon bağlantısında qonağımız. Biz gündəm Qarabağ olaraq şimdi yekunlaşdırırıq, amma siz CBC FM-də qalın, sağ olun, salamat qalın.